Bəli, əziz tamaşaçılarımız, əziz dinləyicilərimiz, bugünlük bu qədər deyirik və yenə də bizim çox dəyərli xalq şairimiz, yazıcı, nasir, dramaturq, millət vəkili Sabir Rüstəmxanlının Dünya Açarı şeirini bir bəndi ilə bitirmək istəyirəm. Çox dəyərli şeirdir, mən heyf ki, bunu tam olaraq bilmirəm, deyir. Adla o qapını, kökünü tanı, heyhat itirmiş yu açarları, milyon uydurma de, milyon kitab yaz, açarı olmasa qapı açılmaz. İzimiz doğrudan da o qapının o üzündədir, Sabir müəllim. Fikrinizə qüvvət olaraq, yəni tapmasaq, bəxtin, taliyin, qırmızı ışığı həmişə bizim üçün yanacaq. Bu mənada elə dəyərli şairimizin fikrinə də qüvvət olaraq deyirik ki, həmişə kimliyimizi tanımaq istəyilə səs alın deyirik, özümüzə də salamat olmaq arzulayırıq. Şəsimin sevgili canana dəyər Musiqi Şəsimin sevgili canana dəyər Əsərin naləyin ey Arif üçün cana dəyər Musiqi əhlinə insaf ilə qiymət qoymaq, əhli davul diləmin təxt-ü Süleymana dəyər. Bir xəbərlər nə bilir, bir xəbərlər nə bilir, ləhçəy xanəndə nədir. Əhli hal olsa bu söz qədri də milyona dəyər. Sələr vah dəyər Qəbrimin toprağı Min rəvzəyi rizvanə dəyər Ayəm, anəm, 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 anəm Ayəm, anəm, süsənsin bir Aman gül yer
شمال.